Elə bir zək gəldi sözüncü. Gel bir dənə falan gedəm, mən maşın götür. Nə maşını? Infiniti Q56. Getdim yazdım Yusuf Mustafa'ya kolu çək. 110 bin dolar. Kolumu çəkdim, götürdüm maşımı. Dedilər ki, resko qayısına. Yəni 200 bin manatdır. Yox, 110 bin dollar idi. Hadi 110 bin dollar 200 bin manat edir. Demək, yox, onda hələ 2011-ci ildə hələ dollar 78. Hə, hələ 78. Getdim, orada gördüm, mənələr ki, nə nömrə istəyirsən? Dedim, qardaş, mənim nömrəm 464 demişə maşımda da, bağlarımda da, qardaşlarımda da, nəsrimdə 464. Dedilər, yox, irəyini istəyən nömrəndirəm. Gördüm, burada iş var. Nəsə, köçüklə orada. İş nə nömrəsi dedin? 90, Kənan, Tərlan, 900. 900, bu mənim indi bu maşım üstündədir. Mən otduğum yerdə bilmədim, Allahım da olsun, bilmirəm haradan bağışladım maşını. Qocalar evində oxudum mahnıya verdilər. Onu da maşını 2-3 il bundan qabaq, sözünüzü dəyişdim, indi bu maşını almışam.